Bakı-Gəncə sürət elektrik qatarının yenidən işə salınması ilə bağlı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə müraciət etmişəm. Bunu Milli Məclisin plenar iclasında deputat Naqif Həmzəyev deyib. Bakıya qatarın işləməməsi Gəncə sakinlərini narahat edir. Təklif edirəm ki, bu qatarın işinin bərpası üçün Azərbaycan dövlət Azərbaycan Dəmir Yollarına vəsait ayrılsın deyə o qeyd edib. Millət vəkili Gəncənin su, kanalizasiya və yol probleminin həlli məsələlərindən də danışıb. 2011-ci ildən başlayaraq Gəncədə su kanalizasiya layihəsi həyata keçirilməkdədir. Ancaq təəssüflər olsun ki, bu layihənin yalnız 40% həyata keçirilib və demək olar ki, layihənin həyata keçirilməsi dayandırılıbdır. Məhz bu səbəbdən də mən bugün təklif etdim ki, birinci növbədə uzun illər ərzində ayrılmış bu vəsaitin nəticəsini verə bilməsi üçün və gəncəlilərin su, kanalizasiya və yol problemlərini qismən həll edə bilməyimiz üçün bu layihənin davam etdirilməsi çox vacibdir və bu baxımdan da xahiş edirəm ki, bu layihəyə diqqət ayrılsın və mərhələli şəkildə bu layihənin tamamlanması üçün vəsait ayrılsın. Həmçinin də bildiyiniz kimi, bu icra edilmiş işin 40% belə tam olaraq həyata keçirilməyibdir. Müəyyən yerlərdə asfaltlama işləri yarımçıq həyata keçirilib və yaxud çox yerdə işin keyfiyyəti o qədər də ürək açan deyil. Məhz bu layihə davam etdiriləcəyi təqdirdə bu nöqsanların da aradan qaldırılacağına mən inanıram. Çünki biz mütləq bunu nəzarətdə saxlayacağıq və bütün nöqsanlar aradan qaldırılacaqdır.